Bəli, işğaldan azad olunmuş ərazilərimizdə 30 ilə yaxın bir müddət ərzində düşmənin dayandığı səngərlərdən, döyüş mövqeylərindən, bunkerlərdən reportajlarımız artıq silsilə şəklini alıb və bu gün də həmin qəbildən olan bir reportajımız olacaq. Biz hazırda Ağdam ərazisindəyik və bu dayandığımız ərazi Ağdam rayonunun Suma, Güllücə, Tağbəli, İlxıçılar kəndlərinin ərazisidir və İşğal dönəmində düşmənlərin bu yaşayış məntəqələrimizi hansı vəziyyətə saldığını operatorumuz Elmin sizə göstərir. Yəni sözün əsl mənasında daş üstə daş qalmayıb və düşmən bu əraziləri, bu yaşayış məntəqələrini dağıtmaqla yanaşı 30 ilə yaxın bir müddət ərzində burada, yəni sonuncu belə deyək döyüş mövqeyi olaraq bax bu ərazilərdə dayanıblar və səngərlərlə bağlı reportajımız oldu. Mövqeylər, bunkerlərlə bağlı bu gün başqa bir maraqlı bir məqama toxunacağıq. Bax görürsüz, yaşayış evlərinin çoxu artıq mövcud deyil, bəzilərinin isə bir divarı hələ də qalmaqdadır və kənardan baxdıqda bu yaşayış məntəqəsində Azərbaycanın istənilən kəndində gördüyümüz görüntülərdən, yəni su çənlərini görürük. İndi operatorımız sizə təqdim edəcək, bax bu gördüyünüz bir qarşı tərəfdə, daha biri iki, yəni bayaq sadaladığım kəndlər ərazisində bu su çənlərinin ona yaxın bu cür su çənləri var, amma əslində bu su çənləri su çəni kimi imitasiya olunmuş mövqeylərdir, müşahidə mövqeylərdir. İndi yaxınlaşacaq həmin mövqeylərdən birinə və burada xidmət aparan qanunsuz erməni silahlı birləşmələrinin döyüşçüləri, hərbiçiləri kənardan su çəni kimi görsənən bu mövqeydən video kamera bir yana vizual şəkildə də müşahidə aparıblar və müşahidə apararkən, bax indi yaxınlaşırıq, artıq qarşıda hansısa bir yaşayış evinin arxa divarıdır. Bu, qarşı tərəfdən açılan atəşlərin qarşısını almaq üçün, belə deyək, hazır istehkamdır. Buradan isə artıq döyüşçü yuxarı qalxıb və indi operatorumuz həmin borunun içərisini göstərəcək sizə və yuxarı qalxmaq üçün pilləkanlar var və yuxarıda həm Azərbaycan ordusunun dayandığı mövqeylərin müşahidəsini həyata keçirib, həm də buradan snayper atışları həyata keçirilibdir və dəfələrlə həm xidmət aparan əsgərlərimizin şəhid olmasının, snayper atəşi nəticəsində şəhid olmasının dəfələrlə şahidi olmuşuq. Qarşıda yerləşən Ağdam rayonunun Tərtərin bir neçə kəndlərində mülki insanların qətl edildiyinin də şahidi olmuşuq və həmin cinayətlər bax bu gördüyünüz yerdən həyata keçirilibdir. Və reportajımız bununla yekunlaşmayacaq. Çünki bizim daha maraqlı, yəni Azərbaycan televiziyasının ekskluziv bir çəkilişi olacaq ki, daha maraqlı snayper postlarından da çəkilişlərimiz olacaq. Amma burada bəzi məqamlara diqqət çəkmək istəyirəm. İndi operatorımız göstərsin. Borunun hər iki istiqamətində bu cür asılqanlar var. Yəni bura daxil olan, sağda da var, solda da. Yəni daxil olan döyüşçü burada hərbi mühümmatlarını asıb və yaxud belə deyək soyuq aylarda kürkünü asıb. Yəni bunlardan istifadə edib və biz birazdan həmin yuxarı müşahidə postuna qalxacaq, oradakı görüntüləri sizə təqdim edəcəyik. Bu, əlbəttə ki, sizə təqdim edəcəyimiz, qarşıdakı xəbər saatlarına təqdim edəcəyimiz reportajda yer alacaq. Bu, sadəcə olaraq, belə deyək, ilk görüntülərdir ki, sizə təqdim edirik və buradan Azərbaycan əsgərinə qarşı, Azərbaycan insanına qarşı sonsuz sayda cinayətlər törədilib, hərbi cinayətlər törədilib və kənardan su çənini xatırladan bu müşahidə və snayper postları məqsədli şəkildə bu ərazilərdə qurulub. Bayaq qeyd etdiyim kimi, bu tək bu postla yekunlaşmır. Ərazidə ona yaxın bu cür su çənini xatırladan müşahidə və snayper postları var və digər fərqli yaşayış evlərinin içərisində də qurulmuş snayper postları da var. Biz də ASTV komandası olaraq ilk dəfə olaraq teleməkanda ilk dəfə olaraq buradan bir reportaj hazırlayacağıq. Mütləq şəkildə reportajımızı izləyin. Çox maraqlı detallara, maraqlı faktlara toxunacağıq. Ağdamdan çatdırmaq istədiklərim hələ ki bunlardan ibarətdir. Sözü yenidən sizə veririk.